Salam uşaqlar, riyaziyyat dərsindəyik. Bugün də sizinlə vurma və bölmə əməli mövzusunu möhkəmləndirəcəyik. Gəlin, birinci tapşırığımıza diqqət yetirək. Deyir, boş xanadakı ədəd verilmiş ədəddən 4 dəfə azdır və birinin nümunəsini verir. Boş xanadakı ədədi tapmaq üçün 24-ü bölüb 4-ə. Niyə? Çünki verilmiş ədəddən 4 dəfə azdır. Uşaqlar, ümumiyyətlə biz sizinlə dəfə az, dəfə çox anlayışı öyrənmişik. Dəfə az deyəndə bölürlər, dəfə çox deyəndə vururlar. Bax, az, çox deyəndə biz bunun mənasını başa düşürük. Az deyəndə çıxırıq, çox deyəndə üstünə gəlirik. İndi dəfə çox deyirəm. Dəfə sözü varsa və yanında çox kəlməsi varsa, deməli bu vurmaya aiddir. Dəfə az deyəndə amma bu artıq bölməyə işarədir. Bir daha oxuyuram. Boş xanadakı ədəd verilmiş ədəddən 4 dəfə azdır. Yəni 24-ü 4-ə bölüb tapıb 6. Bunun üçün 4-ə vurmanı mükəmməl bilmək lazımdır ki, 4 dəfə neçənin 24-ə yer. Təbii ki, 4 dəfə 6-nı. İndi gəlin 12-ni bölək 4-ə. 12-ni 4-ə bölək. Bunun üçün biz 4-ə vurmanı xatırlayaq. 4 dəfə neçənin 12 eləyir? Təbii ki, 4 dəfə 3-ün. Sonra gəlin 16-nı bölək 4-ə. 4-ə vurmanı xatırlayaq. 4 dəfə neçənin 16 eləyir? Əlbəttə ki, 4 dəfə 4-ün 16 eləyir. 40-ı gəlin 4 dəfə azalda. 4 dəfə neçənin 40 eləyir? Təbii ki, 4 dəfə onun 40 edər. 28-i 4 dəfə azalda. 4 dəfə neçənin 28 eləyir? Əlbəttə ki, 4-ə vurmanı mükəmməl biliriksə, 4 dəfə 7-nin 28 edər. Çünki biz sizinlə keçən dərs vurmayla bölmənin qarşılıqlı əlaqəsini keçmişik axı. 36-nı 4 dəfə azalda. Bölək 4. 4 dəfə neçənin 36 eləyir? Əlbəttə ki, 9-u, 4 dəfə 9-un 36 edər. 32-ni gəlin. 4 dəfə azalda. 4 dəfə neçənin 32 eləyir? Təbii ki, 8-in 32 edər. 4 dəfə 8-in 32 eləyir. 20-ni də gəlin 4 dəfə azaldıq dostlar. 4 dəfə neçənin 20 eləyir? Təbii ki, 4 dəfə 5-in 20 edir. Demək, biz burada dəfə az, dəfə çox anlayışını anladıq. Dəfə az deyirsə, az kəlməsi varsa burada dostlarım, dəfə və az sözü varsa bölürük. Dəfə çox sözü varsa vururuq. Keçək növbəti tapşırığımıza. Şəkillərin hansı rəqəmlərin yerində durduğunu müəyyən edin və əməlləri yerinə yetirin. Mən, deməli, bu hissəni mən burada yazacağım. Yerdə qalan hissəni dostlar evdə özünüz yazarsınız. Diqqət mənə. Şəkillərin hansı rəqəmlərin yerində durduğunu müəyyən edin və əməlləri yerinə yetirin. Bax, gördüyünüz kimi ulduz 1-ə bərabərdir. Açıqlamasını günəş daha doğrusu bir ədədidirsə, gəlin onda günəşin yerinə ədədləri qoymaq. Bir üstə gəlir. Bir, ulduzun yerinə neçə tapırıq? 2. Deməli, ulduz neçəyə bərabərdir? 2-yə. Ulduzu tapdım. Keçək bura. İndi günəş, ulduz. Günəşin yerinə 1 qoyuram. Ulduzun yerinə 2 qoyuram. Tapıram neçə? 12. 12-ni bölürəm. Burada bölmə işarəsi var idi səhv olunsa. 12-ni bölürəm 3-ə. 3 dəfə neçənin 12 eləyir? 3 dəfə təbii ki 4-ün. Deməli, mən buludu neçə tapdım? 4 tapdım. İndi gəlin günəş buludu qoyaq. Günəş bizdə neçədir dostlar? Günəş bizdə 1 ədədidir.
Buludu neçə tapdıq? Buludu 4 tapdıq. Elədi 14. 14-ü 7-yə böləndə 7 dəfə neçənin 14 eləyir? Əlbəttə ki, 2-nin eləyir. Aha, çünki ulduz bizdə 2-də axı. Sonra günəşin yerinə 1 durur. Bir dəfəm 8-in qaydanı xatırlayaq. 1-i istənilən ədədə vuranda hasil həmin ədədin özünə bərabəri. Deməli, biz ayı nə tapdıq? 8 tapdıq. Uşaqlar, bu ünvanla, bu qayda ilə 5, 6, 7, 8-i evdə yazıb mənim şəxsimə atarsınız. Misal üçə baxaq, qruplardan birinin dəyişməsi ilə hasilin dəyişməsini araşdırın və bir nümunə də siz əlavə edin. Dostlar, bura diqqət, 2 vur 2 bərabərdir 4. Qruplardan biri vurub, vurub hasil. İndi o biri vurubu dəyişib, deməli, kitab yazan, niyə dibdir? Deməli, vuruq yerindədir, birinci vuruq yerindədir, ikinci vuruğu 4 götürüb. 4 yəni 2-nin 2 qatı olaraq götürübdür. 2 dəfəm də 4-ün 8. Fikir verin, alınan cavablar arasında fərqə diqqət. Bu 4-dür, bu 8-dir. 8 4-ün 2 qatına bərabərdir. 5 dəfəm 6-nın 30 eləyir. 6 vuruq yerində qalır, 5-in 2 qatı 10. 10-a 6-ya vuranda neçə edər? Təbii ki, 60 edər. Fikir verin, cavablara diqqət. Birinci vuruqda 30 almışıq, birinci misalda. İkinci misalda 60 almışıq. 30, 60-dan 2 dəfə azdır. 60 da 30-dan 2 dəfə çoxdur. 4 dəfəm 8-i neçə edir dostlarım? Təbii ki, 4 dəfəm 8-i 32 edər. İkinci vuruq yerində qalır. Birinci vuruğu, deməli, dəyişmişik. Birinci vuruğun 2 qatına indi vururuq. 8 dəfəm 8-in, yəni 32-nin 2 qatı. Dərhal 32-nin üstünə 32 gəlir. Neçə eləyəcək? 64. Bu misalları da bu qayda ilə tapın. Dostlarım, 2 dəfəm 4-ün 8 eləyəcək. 4 dəfəm 4-ün tez 4-ün üstünə 4 gəl, belə 8-in üstünə 8 gəlir. Cavabı tapacaqsınız. 4-dən 5-i də evdə yazıb mənə yollayarsınız. Keçək tapşırıq 4-də. Müqayisə işarəsini, uşaqlar, biz müqayisə işarələrini artıq birinci sinifdən bilirik, tanıyırıq, böyükdür, kiçikdir, bərabərdir işarələri. Deməli, müqayisə işarələrini təyin etməyə çalışaq, sonra əməlləri yerinə yetirməklə yoxlayaq. Dostlar, fikir verin, 24, deməli, birinci misalda bölünən 24-dür. İkinci misalda da bölünən 24-dür. Eyni ədədlərdir. Keçirik ikinci, deməli, nəyə? Bölənə. Bu 8-dir, bu 6-dır. Uşaqlar, elə bir ki, 24 konfetim var. 24 konfeti mən 8 nəfər arasında böləcəm. Bir də var ki, 24 konfeti 6 nəfər arasında bölüm. Hansımızda, hansı qrupda daha çox sayı düşər? 8 yerə bölünən şey daha çoxluq təşkil edir, yoxsa 6 yerə bölünən konfet daha çoxluq təşkil edir. Belə deyim, gəlin, istəyirsiniz bunu tortla əlaqələndirin. Tutaq ki, tortum var, tortu 8 yerə bölsəm mənə düşən hissə böyük olar, yoxsa 6 hissəyə bölsəm mənə düşən hissə böyük olar. Təbii ki, 6 yerə bölsəm, mənə düşən hissə böyük olar. Həmçinin 24-ü 8-ə böləndə 3 düşür. 24-ü 6-ya böləndə düşür 4. Bir versiz, deməli, böyük işarəsi, elə deyim, sizin dilinizdən desək, balığın ağzını açdıq artıq 24 bölək 6 tərəfə. Aha, keçdik bura. 16 bölək 2-dir, bu da 8 bölək 1-dir. Fikir verin dostlar, 16 8-in 2 qatıdır. 2 də 1-in 2 qatıdır. Burada cavablar nəcür olacaq? 16-nı 2-yə böləndə 8 düşər. 8-i də 1-ə böləndə 8 düşər. Təbii ki, burada cavab bərabər olacaq. 12-ni 2-yə böləndə 6 düşər bunun cavabı. 12-ni 3-ə bölsək 4 düşər. Hansı bölüldü? Əlbəttə ki, 12-ni 2-yə böləndə 6 düşəndə bu daha böyük sayılır. 40-ı 5-ə böləndə dostlar 8 düşər. 40-ı 10-a bölsə 4 düşər. 8 4-dən nədir?
8 dəfədən böyükdür. Digər misalları da siz evdə yazıb, mənim şəxsimə yollayarsınız. Bu günlərim sizinlə vurma və bölmə əməllərinə aid möhkəmləndirici, təkrar edici tapşırıqlar yazdıq. Dostlar, bir şey yadda saxlayın ki, bu kimi tapşırıqları mükəmməl yerinə yetirmək üçün mütləq vurma cədvəlini mütləq şəkildə əzbər bilmək lazımdır. Ona görə də hamınıza tövsiyəm vurma cədvəlini dəqiq və tez öyrənin. Sağ olun dostlar.